İndi isə bu və ya digər xəbərlərimiz daha ətraflı. Naxçıvan Dövlət Universiteti və Türkiyənin Iğdır Universitetinin birgə təşkilatçılığı ilə ənənəvi incəsənət və sənətkarlığ nümunələri sərgisi keçirilib. 2 gün davam edən sərginin açılış mərasimində çıxış edən universitetin rektoru Elvrusi Səyif qonaqları salamlayaraq sərginin içinə uğurlar arzulayıb. Rektor universitetin incisənət memarx və mühəndislik, pedaqoji fakültələrinin iştiraki ilə keçirilən tədbirdə ümumilikdə 1000-dən çox sənət nümunəsinin sərgiləndirildiyini qeyd edib, qardaş ölkənin universiteti ilə birgə keçirilən sərginin əhmiyyətinə qeyd edib. Qeyd edib ki, bu cür görüşlər gələcək təcrübə mübadiləsinə mühüm təhfə verəcək. Türkiyənin Naxçıvandakı başkonsulu Mehmet Əmin Kiraz çıxış edərək Türkiyə və Azərbaycan arasında bütün sahələrdə olduğu kimi təhsil sferasında da qazanılan uğurlardan bəhs edib. İğdır Universitetinin rektoru Mehmet Haqqı Alma 2008-ci ildə yaradılan ali təhsil ocağı barədə məlumat verib. Bildirilib ki, ilk dəfə Naxçıvanda keçrilən sərginin sonra İğdırda, İranda, Gürcüstanda da keçirilməsi planlaşdırılıb. Rektor bir çox sahələrdə Naxçıvan Dövlət Universiteti ilə birgə işbirliyinin əhəmiyyətindən danışıb. Naxçıvan Muxtar Respublikasının Təhsil Naziri Rəhman Məmmədov maddi mədəni abidələri qorumaq, yaşatmaq və gələcək nəsillərə çatdırmaq məqsədilə təşkil edilən sərgini yüksək qiymətləndirib qeyd edib ki, Muxtar Respublikada yaradılan şəraitin nəticəsidir ki, şagirdlər müasirlə yanaşı qədim adət-ənənələrimizə hörmət ruhunda tərbiyə olunurlar. Nazir şagirdlərin nasitə vaxtlarının səmərəli təşkili istiqamətində innovativ dərnəklərin əhəmiyyətinə xüsusilə qeyd edib. Naçivan Müəllimlər İnstitutunun rektoru Azad Novruzov, Naçivan Universitetinin rektoru Nurlan Əliyeva və təşkilatçılara minnətdarlıq edib və sərginin ixtənə uğurlar arzulayıblar. Naçivan Muxtar Respublikasının rəssamlar birliyinin sədri Ülviyə Həmzayeva gələcəkdə bu istiqamətdə rəssamlar birliyində də, də sərgilərin keçə məcə barədə təkliflərini çatdırıb. Sonra sərgiyə baxış olub. Sərgidə universitetinin İncesiya fakültəsi rəssamlıq və heykəltəraşlıq nümunələri, ağac üzərində rəsmlər, dekorativ tətbiqi sənət növləri, zərgərlik məmulatları təbiidaşlardan hazırlamış aksessuarlarla iştirak edib. Memarlıq və mühəndislik fakültəsi ötən ilin ən uğurlu və möhtəşəm layihəsi olan Texnopark eskiz layihələri, ənənəvi və kompüter qrafikası ilə hazırlanan maketlər təqdim edib. Sərgidə pedaqoji fakültənin kollektivi dekorativ tətbiqi sənət nümunələri, metal və ağacdan hazırlamış əl işləri var hanasında toxunmuş müxtəlif ölçülü xalçalar, dekorativ qaraman küllər, sabun və şam nümunələri ilə təqdim ediblər. Həmçinin qonaqlara fakültənin qış tədarükü üçün hazırlanmış turşu və murəbbəlləri, dərman bitkiləri, Naxçıvan mətbəxinə aid ədəbiyyatlar, quru meyvə və çərəzdə təqdim olunub. Sərgidə qardaş ölkədən gələn sənət sahibləri də maraqlı əl işlərini nümayiş etdiriblər. Dəridən hazırlanmış müxtəlif çantalar, keçədən hazırlanmış tablolar, şüşə boruları əltmə ilə hazırlanmış muncuqlar və suvenirlər tamaşaçıların diqqətini cəlb edib. Nation son zamanlarda bir avro Avrupa şehrinden daha güzel bir imkana sahip olduğunu müşahede ettik. Hızlı bir inkişaf söz konusu. Yani sokakların temizliği, insanların e, hoş amedi yapması. Özellikle dikkatli çekiyorsa ben orman endüstri mühendisiyim. Yani ağaçlandırma çok önem veriyorsunuz. Ta bizim sınırdan buraya kadar adım adım ağaçları gömek mümkündür. İnsanlar sahiplenmiş yani. Aidiyet var. Halk dönüşlenmiş çok muazzam bir şehir. Ee, i̇nşallah daha da dayım olur daha da büyür. Biz tabii bizim bir kardeşimiz bir e, vatandaşımız gibi hissediyoruz. Yani gelince e, hakikaten e, sanki kendi e, şehrimden başka bir şehre gitmiş gibi hissediyorum. Yabancı ülkesi yok. Sizden alacağımız çok ders var. Şimdi sizin konservatuvar çok güçlü. Müzik görümüz ben müşahede ettim, dinledik çok harikalar. Oyun ekibini çok güzel. Özellikle el Şemeci'li çok harika. boy e, öğretimi. Bizim yani iyi olan yönlerimiz var. Sizin iyi olan yönleriniz var. Onlar inşallah bir ağızda daha da iyi olmaya gayret ederiz. El sanatları ve ince sanatlar anlamında yapılan çalışmaların hem Nahçıvan hem Türkiye boyutunda yapılması, sergilenmesi ve öğrencilere deklere edilmesi ile ilgili bir süreç yaşandı. Bu mütabakat sağlandıktan sonra bu serginin ilk ayağı Karabağ'ın kahraman milleti olan Azerbaycan topraklarında Nahçıvan'da yapılmasını özellikle istedik. Bu serginden büyük amacı şu olacak. Bundan sonraki süreçlerde Türkiye Cumhuriyetleri sanat, kültür, spor, bilim alanında bir araya toplayan bir etkinlik, bir aktivite olmasını ümit ediyoruz. İsmim Akif Bayrak. Iğdır Üniversitesi'nde öğretim görevlisi olarak çalışıyorum. Güzel Sanatlar Fakültesi'nde. Deri çok dayanıklı bir malzeme. Bu gördüğümüz örneğin ham bir deri, natural bir deri. Bitkisel yöntemlerle işlenmiş şu an deriyi kullanıyoruz. Boyasız, cilasız bir deri kullanıyoruz. Boyasız ve cilasız olan deri bu gördüğümüz kraft denilen alet ve tokmakla dövülerek tek tek dövme yöntemleriyle dövülüyor. Şu tarz desenler ortaya çıkıyor. Üniversite olarak biz aynı zamanda bu sanatı olabildiğince tanıtmaya çalışıyoruz. Farklı şehirlerde, farklı üniversitelerde bu tarz workshop çalışmalarıyla gidip de tekniklerimizin neler olduğunu kültürümüzü de aynı zamanda yansıtmak ve tanıtmak üzere faaliyetler gösteriyor.